Müəllimlər üçün Excel təlimimizə daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu video dərsimizin konkret bir mövzusu yoxdur və videomuz əlavə imkanlar adlanır. Bu vaxta qədər gördüyünüz alətlərdən daha əlavə hansı alətlər var ki, bunları istifadə etsəniz işiniz daha sürətli və daha e, belə deyək, dəqiq baş verər və bu videonun mövzusu təbii ki, digər videolardan seçilib. Biz təlim keçdikcə yşanan problemlərdən formulaşır bu video və böyük ehtimalla ki, bu videonun bir variantı daha olacaq. O da orada elə playlistin içində olacaq. Bilmirəm indi gələcəyini, amma hal-hazırda əlimdə 8 dənə mövzusu var və bu 8 mövzunun nə olduğunu gəlin mən burdan yazım və siz də bir-bir Baxın görüm biz bu gün nələrdən danışacağıq. İlk öncə belə bir məsələ var ki, şəkildən data qəbulu mümkündürmü? Demə bunu mən yazım bura. Eee, deməli şəkildən necə işə yandıraq? Bəli. Deməli şəkildən data qəbulu bu birinci mövzudur. İkinci mövzumuz formatlama ilə bağlıdır. Deməyolar ki, burada nələr var? xananın içinə, e, bəli xana içində enter, bu da maraqlı sualdır çünki enter basanda yeni xanaya keçir. Yəni xana içində enter mümkündürmü? Enter, belə bir sual verilir. Ondan sonra xananı diaqonal üzrə bölmək, bəli bu da var. Xananı diagonal äh e, deməli üzrə bölmək. Belə. Və növbəti sualımızda xana ya şair yazmaq, xana ilə bağlı suallarımız çoxdur. Deməli, şeir yazmaq bu da var. Ondan sonra e, dizayn elementlərinin artırılması ilə bağlı əlavə dizayn imkanları çox sual verilir. Əlavə dizayn imkanları bu. Ondan sonra e, məktəb bazasından data qəbulu, deməli, məktəb bazasından data kabulu, bu da belə. Ondan sonra da ki makrolar necə işləyir? Bu da ağır bir mövzudur. Makrolar necə işləyir? Və belə bir suallar var. Bu suallar haqqında bu video ərzində danışacağıq və indi gəlin ilk öncə hər şeydən daha öncə, necə deyirəm, bir boş Excel yaradaq. Çünki bunlar artıq yeni bir mövzunun elementləridir. Həmişəki faylımızı yox, tamamilə yeni bir Excel yaradaq burada. Və ilk öncə gəlin e, datanın şəkildən qəbulu ilə bağlı e, izah edeyim. Datanı şəkildən necə qəbuluya bilərik? Əvvəlcə Excel-lərdə yox idi. Ola bilsin ki, sizdə köhnə versiyadirsə, bu zaman bu imkanı istifadə edə bilməyə bilərsiniz. Bunu başdan deyim. Amma yeni versiyalarda belə bir şey var, birbaşa da. Data bölməsini gəlirsiz. Data bölməsində Get Data var. Baxın, get data bölməsi çox genişdir. Burada fayldan da data götürmək olur. Baxın, hətta PDF-dən belə data almaq olur. Burada bir çox data qəbulu metodları var. Yəni bu bölmədən mən danışmadım təlim boyunca, çünki o qədər də şey deyil. Amma hətta belə deyək də, Azure-un SQL bazasından belə data çəkə bilirsiz Excel-ə. Və burada Excel-ə data çəkmək metodları çoxdur. Gəlin biz vaxtı çox uzatmadan bizə lazım olanə keçək. Burdan eee database falan da var. İndi bu IBM-in database-indən çox şey var yəni proqramlaşdırmadır burası. Biraz. Ondan sonra biz gəlirik əsas bura from picture. Picture. Deyirik ki, eee picture from file. File götürək, bir fayl açaq. Rabbit Studio-ya baxmən şəkillər gətirmişdim. Məsələn bu şəkli götürə və insert deyək. Bu zaman qıraq hissədə bir proses baş verir. Yəni bir növ o şəkli oxuyur Excel. Ondan sonra mənə deyir ki, de gör mən oxudum, deyir, buları gördüm. Review ilə gördüz görmüşəm. Deyir, burada heç nə görməmişəm. Deyirəm, bəli, düzdür. Deyir, burada ayı yazılmışdı. Deyirəm, düzdür. Burada heç nə görmədim. Deyirəm, düzdür. Buları gördüm deyirəm, gördüm, gördüm, gördüm. Nəysə bunu hamısını accept eləyirsiz və nəhayət deyirsiz ki, insert data. Deyir, əminsən? Deyir, hamısı düzdürmü? Deyirəm, hə, əminəm. Datanı insert elə. İndi Doğrudan da datanı insert elədi, amma bu şəkil üzərindən oxuduğu üçün mən buna tam etibar eləyə bilməyəcəm və məsləhətidir ki, siz də tam etibar eləməyin. İndi o şəkli mən açıp bura ə, qoymaq əslində istiyərdim. Şey görək onu düzgünmü qəbul edib yoxsa yox. Bir dəqiqə burdan insert bölməsindən, deməli picture var, this device DA və rəbac stoldan həmin şəkli bir də şəkil kimi gətirək. Bəli, qoyduq bura. Bunları belə yan-yana qoyaq müqayisə etmək üçün bu şəkildə. Bunu da öyrənmiş olduq bu arada. Şəkili necə gətirə bilərsiz bunun içinə? Belə bir şey etdik. Və burada biz baxırıq. Celsi düz yazıb, months and year-i beləcə bir səf eləyib. Months and year diaqonal olub. Bu bunu belə yazıb. Yəni belə incə qələmlərə fikir verin. Rəqəmlər belə etməli ki düzdür, çünki belə baxılan rəqəmlər düz yazır. Ayların da adını düz yazıb. Yəni uğurlu bir iş görüb şəkildən də atan çağırır bu nə lazım ola bilər. Böyük ehtimal ki, müəllimlər ötən il ki fayllarını itirirlər və bunun əvəzində, eee, siyahılar ya da ki Excel deyil, məktəbdə şahi siyahılar çap variantındadır və siyahıları buradan almaq istəyirlər və s. Bu zaman Azərbaycan şirkətləri onlar böyük ehtimalla problem yaradacaq. Bunun başdan deyim. Amma belə ümumi olaraq cədvəlləri bu şəkildə qəbul etmək və istifadə etmək mümkündür. Yəni birinci məsələni mən çözdüyümü düşünürəm qatamızı qəbul etdik. İndi görək ikinci olaraq bizdən nə soruşulur. Xana daxilində enter. Hə, bax bu xana daxilində enter çox ciddi bir məsələdir. Normalda xana içində enter vurmaq olmur. Məsəl üçün gəlin bura. Bura yazaq kimsə üçün A endir, avtomatik ikinci xanaya keçir. Amma əgər xananın içərisindən keçib, xananın içərisinə keçib, addan sonra altı basıb saxlayırsınız alt düyməsini. Sonra enteri bassanız, bu zaman xana boyunca aşağı gedib ikinci bir A yazıb sonra enterə eləyə bilərsiniz. Bu da olur xana içində endir. Yəni ki, xana içində aşağı düşmək istəyirsinizsə, bu zaman enter yox, altla enteri bir yerdə basın. Bu da sizə xana içində enter imkanını verəcək. Altlan enteri bir yerdə basırıq. Ondan sonra e, xananı diaqonal üzrə bölmək, bəli, bu da bilirəm nəyə görə istənilir. Məsələn elə burdan maldan yeri bir-birindən ayırmaq üçün e, xananı diaqonal üzrə bölmə lazımdır bizə. Məsəl üçün gəlin bunu e, deməli bunu gəlin burdan götürək, bunu keçirdək e, deməli bura və bu. A bu arada səfi görürsüz, yəni mən burada buna endir fikir verəcəm burda fikir verirsinizmi yerləri də gətirib bura salıb yəni ki burda ümumiyyətlə bu işdə də çox belə şeydir. Yəni düzgün işləmir. Buraları da burdan götürək, control x çəkək gətirək bura yuxarı yerləşdirdik və bura boş qaldı. Buranı da biz deməli delete edirik. Hə. İndi bu ikisini əvvəlcə birləşdirəcək. Deməli merge cell deyək, bunlar birləşdirilir və yer qaldı. Əslində months yer olmalı idi. Nəysə ondan sonra düzəldərik. Ondan sonra diaqonalı qoymaq, diaqonalı qoymaq məsəsində gəlirsiniz bura. Burda, eee, bizim yadımızdadsa belə bir şey var idi. Xətlər çəkirdi sağa sola. Burda Marl Borders deyirsiz, daha çox ə, xətlər. Və o zaman burda fikir verin, diaqonalı da var. Baxırsınızmı burda? Bu diaqonalı beləm çəkmək istəyirsiniz. Beləm indi bu sizə açıldı. Məsələn mənə belə lazımdır. Çəkdim diaqonalı, OK dedim və diaqonal düşdü. İndi burda, məsəl üçün il ay yazılmalı da, düzmü? İndi ilk öncə mən burda, eee, deməli dataları çəkirəm bu güncə, bütün dataları və ortaya çəkirəm. Onsuz da başlayırıq. Bura yazırıq deməli il. Altla enteri basırıq. Bura da yazırıq misal üçün ay belə. İl ilə ay yazdık. Sonra ilin qarşısına keçib, ili qabağa çəkmək lazımdır. Gəlirik yenə xəlanın içinə, ilin qarşısına keçirik. Orda çoxu-çoxlu boşluqlar qoyuruq. İl keçir bu tərəfə, ay da keçir bu tərəfə və qrafda vururuq. İl belə, ay belə. Gözəl bir şey oldu. Yaradtdıq bunu da və biraz misal üçün ölçüsüz adına böyəndə gözəlləşib düzəlir. Bunu da etdik. Ə, xana ilə bağlı işlərimizi də bitirdik. Sonra görək suallarınızda nə var. Ee, dığnalz bölməyi dedik. Ə, hətta xana içində enter dedik. Xanaya şərh yazmaq. Bəli, bu da var. Xanaya şərh yaza bilərsiniz. Məsələn bu xanadakı datanın nisbət bir rəhmiyyəti varsa, ə, burada səhv eləmirəm, məsələn reviewdə olmalı idi o. Bəli, burada new comment deyə bilərsiniz və ə, adınız çıxır əgər hesabınız varsa. Ondan sonra yazırıq ki, bura məsəl üçün Məsəl üçün baxın. Məsəl üçün belə bir diqqət çəkən bir şey yazsınız və sent dedik və və salam bura baxın oldu. Baxın fikir verin burada komment yazdım mən bura. Bu onun bir neçə variantı var bu arada. Yəni təkcə bu cür deyil. Məsəl üçün belə də eləyə bilərik. Burada not da komment də yaza bilərik, not da yaza bilərik. Məsələ not artıq komment kimi deyil. Bilmirəm. İndi orada əncə deyilmişdi. Mən onu tam tutmadım ə şərh yazmaq deyir. Mən ona görə komment yazdım. Notsa belədir. Məsələn bu xanaya baxın belə bir şey qeyd edirsiniz də, yəni bu xanaya baxın ə, deyirsiniz və buraxırsız bunu qrafda. Və belə bir xana qeyd əmri gəlir və bunu da təbii ki, kiçildiyib, belə bir şey edib uzağa da apara bilərsiniz. Yəni ki, bu da mümkündür. Məsəl üçün belə tussuz qulağından aparırsınız. Nə qədər uzaqda olur olsun, o xananı göstərir. Yəni beləcə gələndə görürsüz ki, o xənanı işarə eləyir. Belə. Yəni biri şərh idi, biri isə deməli şey gedirdi. Adını bir dəfə tə, tam tə, dəqiq deyim. Biri komment gedir, biri not gedir. Yəni biri şərh gedir, biri qeyd gedir. Şərh odur ki, hesabınız olanda yazabilirsiniz. Yəni bilinçli fərq eyni Excel-də işləyirsə onlayn olaraq baxıb onu görürlər başqa yerlərdən. Və e, burada isə yəni işarə görürsüz ki, yəni bura baxın. Bu da belə bir şey. Ondan sonra, eee, nə var? Suallarımıza qayıdaq. Burada məktəb bazasından dizayn imkanları. Hə, bu dizayn imkanları ilə bağlı, yəni olanımız budur. Açığı deyək, PowerPoint bundan daha zəngindir, hamınıza başa düşürəm, amma hər halda göstərəcəm. Məsəl üçün böyük ehtimallı ki, bunları birləşdirəcək burdan. Elə bunun üzərində göstərəcəm çoxunu. Burada ilk öncə, deməli, cell styles var. Cell styles-da maraqlı şeylər eləyə bilərsiz. Məsəl üçün hücrələri belə gəlib-gəlibə formalara falan sala bilirsiz, altdan xətt qoya bilirsiz, başlıq qoya bilirsiz. Yəni belə işlər görmək olur burada. Məsələn bu biridir. Sonra burada hamısını belə seçib, cell style bölməsində bunlara da məsəl üçün belə maraqlı işlər eləmək olur. Belə-belə, yəni bu var. Sonra mən sizə nə deyim, bunu da eləmək olur. Sonra bir dəns də olmalı idi. Deməli, bura haradır? Bura eee şeydi home da deyiləmi? Page layout-da da elə bir şey olmalı idi. Bəli, burada tema da artıq. Bu tema bölməsi bütün hər şeyi dəyişir. Yəni şriftindən tutmuş hər şeyini, tamam yerli, dibli dəyişir. Hətta baxın, yəni rəqəmlərin tipinə qədər hər şeyi dəyişə bilərsiniz. Sən belə bir şey seçdik və burada bunları keçən öyrənmişdiniz. Belə seçirsiniz. Çəkirsiniz belə qırağa və belə maraqlı bir şey əmələ gəlir. Bunu təbii ki, silərik direk. O, 10.7. Nəyisə ne? bir də bunu qaytaraq geriyə. Bu buna birləşmişdi. Buna heç planlaşdırmadıq. Nəysə o bu dəqiqə bizim üçün vacibdir deyil, amma də ilə eləmişiksə edək. Bunun içindəki hiddatanı Ctrl+X götürək, buranı silək, dələk. Onsuz bu hissəni birləşdirək və bu datanı bura tezdan. O, nədir? Bir də deyirəm. Hə, bu datanı bura tezdan verək və səlis olsun. Gözəl. Bunu da çəkək qoyaq, qırağa. Bura lazım deyil bu. Bə. Ha. Hə, bu şəkildə bunu da belə də eləmək olur. E, yenə deyirəm, burada seçimlər çoxdur. E, sonra bir tənəsi də var, bir tənəsi də var. Belə bunu seçirsiniz. Ondan sonra bilmirəm, tabledadır, yoxsa datadadır? Bir tənəsi də olmalıdı ümumiyyətlə bunu cədvələ çevirmək olmalıdı. Bir tənə baxım görüm, onu mən e, tapsam, onu da deyim. Bir yerdə var. Yəni bunu obşi cədvələ çevirmək bölməsi var page layout burada tema idi. Bunu bayaq dedik. Insert yerində table, bu table o tabledən deyil. Home-da var bəkə. Analyze var, fayldakı belədir. Bir dənə də olmalı. Hə, burada, burada format as table, hə, bax da muna axtarıram. Bir də belə bir şeyimiz var. Bu format as table də maraqlıdır. Yəni burdan bütün dataları bir cədvəlin içində göstərə bilərsiniz. Da bundan artıq sizə Nə deyim, OK dedik. Bax buza çevrildi oldu belə şeylər. Yəni ki Excel cədvəli. Burada dəyişə bilərsiniz adını, məsələn, kolon yazıp silin bura yazın ki, məsəl üçün 2018 belə yazın getsin. Burdan silərsiz sonra. Belə bunlar da var. Daha sizə nə deyim? Yəni ki bunlardır. Əsas bunlardır. Bir də təbii ki klassik mənim sevdiyim əllə burdan gəlirsiz, kənarlarının adını qalınlaşdırırsınız. Ə burda da yani bunu hafife almayın. Çünki bunun da imkanları e, çox genişdir. Siz outside border dəyişirsiniz. Outside borderin özünü də more border tipindən, məsələn, dəyişə bilərsiniz. Yəni burada da borderlər var, amma elə də de çox deyil, razıyam sizdən. Yəni Excel də yani dizayn de yani üçün yaradılmamış bir proqramdır, amma dizayn imkanları da bu qədərdir. Yəni bular var. Ondan sonra nə sualımız var? Məktəb bazasından data qəbulu. Bəli, yaralı yerimizə toxunduq. Məktəb bazasından data qəbulu necə olur? Sizdə məktəb bazası varsa şad olarıq, superdir. Məktəb bazanız varsa əladır. Məktəb bazasından data qəbulu üçün burada, ə, deməli, ilk öncə məktəb bazanızı gətirib bu işlərdən birincilə yerləşdirin. Məsələn, bizim məktəb bazamız Bilmirəm tapa bilməyəcəm bu dəqiqə çünki çoxdan götürmüşəm mən o bazanı artıq ilin sonudur. Amma bizim də məktəb bazamız var. Məktəb bazasından data qəbul etmək üçün məktəb bazasını özünüz gətirib yerləşdirsiniz şirkətlərdən birinə. Məsəl üçün bizim, e, yadınıza gəlirsə, bircə də gəlir, mən o bircə pəncərədə bu axtarışla bir xırda məşğul olum. E, yadınıza gəlirsə, bizim özümüzün e, deməli bazamız var idi, Şahid bazası. İndi onu bura e, məktəb bazası kimi gətirib istifadə eləyə bilərik. Əslində, amma orada biraz məsələ var ki, e, məktəb bazalarında kim sual veribsə düz deyir. Məktəb bazalarında ardıcılıq olur. Bizim bazalarda isə bu ardıcılıq olmayacaq. Fərqi e, demək istəyirəm. Yəni birbaşa da ciddi bir məsələyə toxunmursunuz. E, məktəb bazası tapsaydıq ələ olardı. E, bir dəqiqə, bir folder. Bir dənə bu folderin içində axtararaq görək, deməli free tool bizim lisey gəzək görək Quba Fritool Refem. Məsəl üçün ə, layihə təklifi icra planı, bir də baxaq görək. Fritool Blue Sky Fritool. Yox, tapmadıq. Əslində şeydə də olur bunlar Olimpiada yazaq, bəki Olimpiadan data setində olur. IT rəqəmsal Aha, burada Quba Olimpiada 1-ci mərhələ. Məsəl üçün belə bir şey var. Mən bunu bir də istəyirsinizsə açım göstərəm sizə. Misal üçün bu olimpiadanın datasətidir. Yəni olimpiadada da iştirak etmiş şairlərin datasətidir. Məktəbdə də belə bir datasət gəlir. Sadəcə olaraq uşaqlar sinif-sinif bölünmüş olur. Misal üçün bilirlər ki, buradan bura qədər bu sinifdir, buradan bura qədər bu sinifdir. Mən nəyi demək istəyirəm? Bu datasətin 2 kolonunu, yəni bu kolonları Ctrl C eləyirsiz, yəni bu kolonları buradan götürürsüz. Sizin öz yaradığınız cədvəlin içində bunlara artıq bir kolon təyin edirsiniz, adını da qoyursunuz data. Bunu artıq eləyə bilirsiz data və həmin o məlumatların topluca küllü yani hamısını gətirib bura otuzdurursuz amma görürəm ki gəlmədilər bir saniyə dəqiqə baxaq görək niyə gəlmə istəmirlər. Aa, deməli mən sizə dedim ki control C və bura da gəldim dedim ki control V. Hə, gəldirlər. Və bu şəkildə böyük data setlər e, gəlir durur burada bir yerdə. Bura gəldikdən sonra təbii ki siz bunları özünüzə uyğun formatlıya da bilirsiz. Yəni o artıq bilirsiz yəni bunları. Deməyə ehtiyac çoxdur. Bir də Allah başa qaydaq. Məsələn, eee nə var burada? Məsələn Arial-dan, elə sevdiyimiz Arial şriftləri ilə formatlayırsınız. Ad soyad hissəsini çaçın çıxarda da bilirsiz. Onu da bura bazadır. Ondan sonra burdan məlumatı digər şitlərə nə tələ oxuyacağıq, bunu da göstərək. Məsələn, burada bir təsvir yənin ki, sinif şriftimiz var. Bu şriftin adı olsun sinif. Rename deyək burda yazaq ki sinif belə. Əbu sinif şitnabu e, datadan e, məlumatı nətər gətirəcək? Keçən də bir yolum demişdik. Dedik ki, e, deyirik ki, bərabərdir qoyuruq. Ondan sonra gəlirik bura dataya. Məsələn birinci adama qoyuruq və enter deyirik. Rafael gəlir bura. İndi bunu mən bu tərəfə keçirtsəm, Rafaelin Fətiyev də gəlir. İndi mən bunu biraz aşağı çəksəm, baxın, ilk 20 adamın adını Ordan e, necə deyirlər? Yəni sorub götürmək olur, bax belə deyək. Söz nəsidir mənasında. Məsələn indi 20-dən 40-a qədər də bura sormaq istəyirəm. Bura yerləşdirəcəm. Bunun üçün də bərabər qoyuram. Yenə gəlirəm data-ya. Bax bu datadan e, şey bazadan data çəkmək əla bir şeydir. 21-ci adamı seçdim və enter dedim. 21-ci adam gəldi və mən 21-ci adamın qarşısındakı xanaya keçirdim. Əlbəttə e, ki, bu iki xananı bir yerdə seçib biraz incəndirmək də olar. Və ondan sonra mən burada bunu seçəyəm kimi, ay ay sorry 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 bunu. Oh, sorry. Oh my boy. Bir də de görə. Ha. Hə. Buna bunu seçdik və çəkdik aşağı. Fikirin tap tap və salam gəlirlər belə. Yavaş-yavaş datalarımız uçurlar. Yəni bu əla bir şeydir. Əgər yenə deyirəm, məktəbinizin databazası varsa nə gözəl. Həmin databazanı Ya estrnatın birinci şeyə, e, nizi deyirlər hissiyə, lap silib eləyə bilərsiz deyə bunu burada gizlədə də bilərsiz. Bunu da deyim. Məsələn, hayd vurursunuz, baza gizlənir. Ondan sonra artıq bunların hardan gəldiyi belə deyək də silə bilmirsiniz. E, silə bilirsiz də. Yəni protection zaddı qoyarsınız onlar demişdik. Sadəcə olaraq, eee, belə deyək də böyük bazanın özü sizin ekzelinizin içində olur. E, və siz ekzelinizi hara aparırsızsa, o məktəbin bazası da sizinlə bir yerdə gəlir və növbəti ildə, e, məsəl üçün başqa siniflərə dərsiniz olursa, bu zaman buradan yenidən harda anhay edib Bəzənə məsəl bu databazanı görə bilirsiz. Onun zodadan məsəl başqa siniflər seçə bilirsiz. Yəni bu məktəb bazanız varsa, o bazanı 1-ci səhifəyə atın. Qoyun 1-ci işin içində qalsın. Çox lazımlı bir şeydir. Möhtəşəm suallardır və davam edirik. Görək nə var burada. Makrolar necə işləyir? Sualınız var. Aa, makros ümiyyətlə nədir bilməyənlər üçün qısa şəkildə məlumat verim. Makros e, belə deyək də bizdən öyrənir. E, süni intellekt kimi indi öz aləmində süni intellekt deyək buna. Məsələn bu slayt 3. Öz aləmində süni intellekti bizdən öyrənir, sonra başlayır bunu bizim yerimizə etməyə. Məsəl üçün, məsəl üçün hmm, belə deyək. Burada bir hücrə götürək, A hücrəsi. Bu macrosarda da automatein içindədir bu arada. Yo sorry, automate deyil. Bir dəqiqə. Macroslarımız V1 içindədir, hə. Burdadılar makrolarımız. Burada makroda çox az variant var. Məsələn, rekord makro və bir də view makro var. Rekord makro sizdən öyrənməyə başlayır. Məsələn, rekord makro deyirsiz və e, mymap yazırsınız. Yəni mənim makrosum mymap. Ondan sonra e, dirhası düymə ilə makro işə düşsün. Mən M seçirəm. Deyirəm ki, yəni Ctrl ilə M-i basanda makrosum işə düşsün və e, makrosum Ctrl M ilə işə düşür. Və hər də işdir bu workbookda işdir. Description lazımdırmı? Maymaq yazaq keçsin. Heç elə bir şey lazım deyil. OK dedik. Macros indi başlayacaq işə. Səcə məni gözləyir. Məni gözləyir ki, ya da başlayıb, hə, hətta başlayıb, gözəl. O zaman macros başlayır məni gözləməyə. Daha doğrusu mən nə edirəmsə buna baxır, bir növ bir uşaq kimi öyrənir. Məsəl üçün gəldi, gördü ki mən dataları çəkdim ortaya. Bu da bunu öyrəndi, yadda saxladı. Shift tip olaraq, məsəl üçün deyirəm, hamıya ə 26 seçdim, belə deyək. Bunu da yadda saxladı. Böyüttüm, bunu da yadda saxladı. Şrift tipi olaraq belə bir şrift tipi seçdim. Bunu da yadda saxladı. Ondan sonra, məsəl üçün rəng olaraq seçdim belə bir rəng. Bunu da yadda saxladı. Ondan sonra cell style-da buna belə bir style-da, eee, tətbiq elədim. Bunu da yadda saxladı və bunları bildi. İndi təzə gələn videoya və makrosu söndürürəm. Stop makros. Makro söndü. İndi makros bütün bunları öyrənib. İndi fikir verin. Gəlirəm harasa bir yerə, məsələn, bilmən başqa işdə işləyəcək ya, yox, başqa işdəəli işlətməmişəm. Öz işimin içində işlətmişəm ancaq. Gəlin görək öz işimin içində yoxlayaq, sonra keçərik başqa işdə. Məsələn, bir dəh xana, lüboy bir xana. Makrosa gəlirəm, deyirəm ki, view macros, makroları gör. Bu maymaq mənim yaratdığım makrosdur. Bunu deyirəm ki, çalışdır. O çalışdıran kimi Burdan öyrəndiyi hər şeyi gəlir bu xalisdə tətbiq edir. Yəni gözəl bir şeydir. Mənə maraqlıdır ki, görüm doğrudan da şeydə işləyəcəkmi bu? Boş bir yeni bir yerdə, məsəl üçün View-a gəldik, macros, View macros, run dedik və super işləyir. Yəni istənilən bir yerdə o macros işləyir. Yəni yenə deyirəm, macros öyrədirsiz, bəzi basit əməliyyatları macros öyrənir. Sonra bular sizin əvəzinizə edir. Əvvəl çox həvəskarı idim, amma biraz məni məyərs eləmişdi o köhnə versiyalarda, çünki tam işləyə bilmirdi. Amma bu təzə versiyalarda həqiqətən də bayaq-baya -baya iş görən bir şey olub. Makrosda bu idi. Belə Mən şün edim ki, artıq suallarımız bitdi. Bir dənə də baxım. Bəli. Makroslar necə işləyir də bizim sonuncu sualımız idi. Bundan sonra bizim e, bir dənə videomuz qalır. E, daha doğrusu 2 dənə, biri ə funksiyalarla aiddir. O video gələcək. Yəni funksiyaların işini öyrənəcəksiz orada və onun ardınca da son bir dənə video gələcək və həmin videoda da siz artıq son yəni, belə deyim, bütün bu işin sonluğunu görəcəksiz. Yəni bir-bir izah edəcək ki, bunu belərlədik, bunu belərlədik və sonda ərsiyə belə bir material gəldi. E belə. Bu günlük bu qədər. Növbəti videolarda görüşərik. Hələlik.